Çeyme. Davay hazır ol bak yak yak. Ne oldu? Ay sağ demişim o tövlənin ağzını bağlı sakla da heyvanları bura bırakma da. Bütün diyabr olduk. Ay, ay çi. Ay kağızdan elə lapatka var burada. Bura dünya şöhretli ulduzlar gəlir ayıftı. Eləmə belə şeyler. Buy. Şaşı. Bir mağa oradan bıçaqdan zattan üstünde varsa yetkinin sorsun lazımdır. Neyim sənə bıçağı? Burada kimsə kameranın üstünde saqqız yapıştırıp çıxarda bilmirəm. Ay kim yapıştıracak saqqızı? Şeymet, sana demişim ki uşaqları studiyaya bırakma, kadınlarım bırakma. Ay, bura oynamak yeri değil, bura studiyadır. O boyda heyat var. Hepsi, ben öyle. Başladık, çok danışarsan sen böyle. Heyata bırak oynasınlar. 4 bir tane ulupka ile ulupka. Ay, simpatiya kasan sen. 5, 4, 3, 2, 7, vsio. Salam akşamınız xeyir, şov şu efirdədir. Sizinle mən Şöşü Daşbulaqlı ve Keymet Daşbulaqlıdır. Bu xoruz rejimini değişmiyor. Uşaqlar o kadar xoruzu attı tuttu, başı yedib xoruzu. Ay Keymet, xoruz rejimini değişecek. Gece ile gündüzü karıştırıbdı. Sen onu arada bir havya çıxart, koy görsün dana gündüz ne vaxtı. Xoruz gecen... demişken işte, bir tane problemimiz var, almıram, əsəbləşəsəm. Ne oldu? Bu koyun yoktu arada ona bir ottan zattan veriyor. Ayıp da ki, koyun gece az qarnına saat gece durup gedib bütün toyğun yumurtalarını yiyor. Koyun? Koy yeyvonu çıxart otlasın. Sio davay reki ver nastrayınımı qaratma başlayalım. Bütün tamaşasılardan özür istedik. Canlı yayındır, her şey olabilir. Şov şuya bakırsınız. Sizinle efirde mən Şöşü Daşbulaqlı ve Keymet Daşbulaqlıdır. Şehrimizin prestij bir yerlerinde toyda olan sənətçi musiqiçiləri bəyin atası ve əmsi tərəfindən eşek kimi döyülmüşdülər. Ve studiyamıza olan şikayetten sonra xüsusi müxbirimiz Şufe Daşbulaqlı hadisə yerine gelip ve hadisə yerinden canlı canlı bu barədə. Buyurun bakın. Salam, hoş gördük. Şov şuya bakırsınız. Mən hal-hazırda hadisə yerindeyim. Şikayetçilerimiz Natıvan Qrupunun musiqiçiləridir. Niye bir abone edilmişsin televiziyaya gəlin? Necə neysə? Bir dəqiqə sən darışma qoy kutarsını sən çıxardın. Bir dəqiqə, zəhmət olmasa bir-bir danışın. Birinci özünüzü təqdim edin. Danışaq da bir-bir danışaq, bir-bir. Adım Natıvan. Qahanlar. Zəmanət da. Natıvan bəy, birinci sizdən başlayaq. Buyurun, şikayetiniz nədəndir? Şikayet nədən olacaq? Bax, mən 30 illik klarnet ifaçısıyam. 30 ildir. Getmədiyim məclislər, xeyir işlər qalmır. Bir sözdən oturmadığım ocaq başı qalmır. Bu binada yaşayan Məmməd Əli müəllimin oğlunun toyunu biz salmışıq. Günün bu günə ki pulumu ala bilmirəm. Bu bir. Ay xanım, danışım da nəfər oldu. Nəsə toy günü sala-sala qalxır pilləkənlərlə yuxarı. Evə çatanda qayıtdı ki evə girməyin. Yəqin Vəsə Gölözada deyib də bilmirəm nəyə görə deyib. Dünən çöldə başladım çalmaq klarnetin səsi də getmir axı içəri. Mən də məcbur olub qapının arasından klarneti saldım içəri. İçəri salıb çalıram. Beş ki beyin kardeşi utanmaz ki bura bir kasa meclis bunu boşalt klarnetin için. Bu iki. Bir dakika gözleyin. Zahmet olmasa kardeş buyurun. İndi siz danışın. Şikayetiniz neden değil? Bir de salam eləcəm. Ben özüm santexnik ustasıyam. Eseyimli santexnik ustasıyam. Natıma mənim mənə dəvət elədi ki, gəl bizim dəstədə çalışkınan. Bir nağara da aldı verdi mənə. Mən də gəldim, başladım nağara ifa eləməyə burada. Hələ həmən toya getmişdik ki, nağara ağır olduğuna görə qoydum yerə başladım ifa eləməyə. Beyin kardeşi gəl gün, beyin kardeşi. Beyin kardeşi gel gel, nağaranı kesin mənim başıma. Düz bir ay kreka koymuşam başıma. Ay xanım, cemaatın hoş göründü. Geldik ansamblimizle bir yerde cemaatın evine. Qarmonu tezi çalmağa başlamak istedim ki, vağzalını. Deyiz ki, beyin kardeşi gel, neyse yapışırdı. Aldı qarmonu mənim elimden. İstat tapiyeni verdi mənim elime. Sana getim. Elə çalmağa başlamak istedim ki, gördüm dilleri yoktu. Bizim kardeş böyle çalmak mümkün değil. Bir mənim dəxli yoktu. Haradan sesi çıxardırsan çıxardır. Bir dakika deyin, səs gel, bir dakika deyin. Ay xanım, ay qardaş, mənə diqqətlə qulaq asın. Nəsə çala çala düşdü aşağı. Bəy gəlin mindi xarici maşınlara, karşı çıxdı getdi. Qalmışıq yolun ortasında. Deyir amma biz harda oturaq? Bəyin atası get ha get də mənə deyir ki, qalxın zildə oturun. Gül gül darıxma. Qalxın zildə oturun. Am mən boyda adam, neçə ilin sənətkarı, mən zildə nətər oturum. Güc bəlayla kömək elədilər, qalxdı zilə. İndi yol gedirik, oturmağa yer yoxdur. Bu mağarasın qoydu oturdu. Bu qarmonun qoydu oturdu. Yaxşı, mən harda oturum, səndən soruşum, mən neyniyim? Neyniyim, mənə başa sal, neyniyim? Sen bir dakika, bir dakika Ziyan, sen bir dakika. Anlaşıldım. Şimdi bak biz ona göre şikayetimizi zeyliyiriz ki bizim pulumuzu versinler, pulumuzu. Bir dakika Ziyan, pul bir dakika darıkma. Ay hanım, geldi şadlık evin kabağına. Ay neyse duyanmışıq böyle sürekli, sümüz de sürekli, kaşan kaşan giymişik, dəstən paltarıyla. Bəyin kardeşi, bəyin atası, üzr istedim. Geldi ki, davay vağzalı. Mənim 50 yaşım var, 30 ildir mən sənətdəyim. Davay vağzalı nədir? Dedim, bunlara ki, indi müəllim yoxdur. Ondan əvəz eləyir. Bunu çalmağa başlamışdım. Beyin atası gel kəlləylə don qoy klarnetin burasından. Düz buraydı da ha? Bura, bura qədər. Bura kimi girdi qarnım. Ölürəm mədəmin ağrısı. Şimdi bizim 12 manatımızı versinlər. Vəsəl işte. Ay sor, bizim bütün şahsız bunlar. Bizim 12 manatımızı versinlər. Çatdırmalıdırlar, çatdırmalıdırlar.
Əminəm ki, sizin şikayətlərinizə tez bir zamanda lazım qurumlar baxacaqlar. Aha. Eksklusiv olaraq Natavan qrupunun ifasını eşidək. Bu ağrıyır, mən bu nətər çaldım. Hadi, hadi. Başla. Keymət, sana min dəfə demişəm ki, ay kişi, studiyadan sujetə qaydanda mən xəbər elə də, cəhamatın yanında məni niyə bir avr edirsin? Ay qardaşım, fit salıram, eşitmirsən sən? Ay, mən də elə bilirəm ki, sən mənim oynamağıma fit salırsan, bir avr oldum cəmaatın qarşısında, bütün tamaşaçılardan üzr istəyirəm. Bir də, ay, bir dənə saxla ot kameranı, sən de görün, mənə röya gəlməliydi studiyamıza, mahnı oxumağa, nə oldu röya? Qardaş, röya gəldi, hə? Getdi. Niyə getdi, hə? Röya uzun paltar giymişdi. Çerez tövlə studiyaya gələndə qardaş. He. Paltar ilişdi keçinin boynuzuna. Paltar oldu cırıq cırıq. Röya nətər istəndirsə, kabloku da keçiyə nətər qoydusa, keçi it kimi hürməyə başladı. He. Mənə də söyledi, sən də söyledi, çıxdı getdi. Yaxşı, sən başa düşdün, mən niyə söyledi ki? Ha qardaş, biz qohum döyürük. He. Nəslimizi söyledi, elə bir daş bıraqlı yoxdur, daş bıraqlı. Ona bir kruq vurdu belə, getdi Röya. Məni bir avr eləyəsən, dayı bilsən. Neysə, sana demişəm ki, elə tanınmış müğənniləri çerez tövlə gətirmə. Olmaz. Şö, rekibəyə mən başlayayım. Şö, davay. Hazırsan? Növbəti sujetimiz gözəl bir ailə haqqındadır. Deməli, bu ailə etdiyi eksperimentlə interneti dağıdır. Nəinki interneti, sosial şəbəkələri keymət. Hətta qonşular arasında hayküyə səbəb olur. Ay, hayküy, hayküy. Və növbəti sujetimizdə bu hayküyü gəlin bir yerdə izləyək. Çöp, izlə, getdi. Verdi, lan. Görürəm. Getmir o. Bu knopka da bu siqnal gəlib çatmalı, ora şöşü, sən bir... Mən oxumuşam da bu zibilin içində, ya. Sən evdə olsaydın, görərdin ki, mən evdə boş oturmuram. İşdən gəlirsən, yeməyin hazır, içməyin hazır. Nəyin çatmır? Qab yumaqdan əllərim mazol olub, mən bu evə ata kimi gəlmişəm. Bildin? Cəmaatın da ərləri var da, altında qalim, vagini, cürəbəcür maşınları. Nəyin çatmır, sən nə? Jüqudurdun, hə? Əmələmi, daş kariyerə daş daşıyıram. Kimin nəsi var ki, işi var, gedirəm boş vaxtlarında onu eləyirəm. Gecələr yatmıram, mən ayıq sürücü çıxıram, mən nə var, nə var siz yetimçələrin qarnını doydurmaq üçün. Bəs məni kim başa düşsün, ə? Anam gələ gedməyə qoymursan. Telefonla danışıram, deyirsən ki, az danış telefonla. Qoymursan, anam gələ bura gəlsin. Haytona, ay, gəlmişəm, da avadunam. Bir heç olmasa çayımı qoy, bir yeməyimi və bir üzün gülsün də, üzün gülsün. De, məzahirin də arvadı var da, hər gün gələndə buketlə gəlir evə. Evə girmək olmur gül əlindən. Hələ yayda Bodrum, Antalya, o restoran sənin, bu restoran mənim, gəzirlər özləri üçün. Dünənləri də gətirib bir dənə komplet bağışlayıb. Demə sənin fikrin ancaq qızılda mızılda imiş ki. Belə olar da, günah səndə deyil, günah məndədir ki, sənin əlvə alıb vermiş ama baharlı telefonu bütün günü İnstagramda yatırsan. O müğənni, bu müğənni. O hara getdi, bu hara getdi. Səni qasırtlığım yerə böyle tak düşərdi. Nə? Gülərə mənim başıma. Gül mənim başıma olsun ki, nazirə girib bizə elçi gələndə gedmədim. İndi altında maşınım, evim, xan kimi yaşayırdım özüm üçün. Nə var, qoşuldum, qaçdım buna, gül başıma. Bura, xoşun gəlmək, yıxşalaşıram, bas bana, xara baba. Xeyir, elə şey yoxdur. Mənə deyiblər ki, sənin bu evə ancaq meydun gələ bilər. Bidun?
Ama Suzi, ama besti de, kurtarmadın sizin bu eksperiment. Bezliye sizin bu dırdırdan. Gel de ala. Gelirim, gelirim mezarı. Gelirim. Nerede hazırla? Tutları. Tut. Kapağı da ver bura. Kişileştin ağa diyesen. İç yüzün çıktı ortalığa. Dava kesirsen eve. Qablağı da yusan. Paltalları da yusan. Evi de eliysen tertemiz. Başa düştün. Bir gün kişi oldun, iç yüzün çıktı ya. Sabahdan oluram ben kaynana. Sen de olursan gelin. Başa düştün. Ben de sen... Hissediyorum ya, bende kaynanalık potansiyeli var. Dava yeri. Ay kimi, deyirəm zahamattakı həvəsə bax, deyir ki, arvad oğlum, sən də kişi, yerlərin dəyişiblər. Hələ bir utanmaz utanmaz deyir ki, sabah mən qayınan olacağım, sən gəlin. Deyirəm, sən şagird ol, mən müəllim. Ağıllı kuklam mənim. Şaşır, deyən sizi sayaman təsir eləyib. Yox, yaxşı, yox, üzülürəm. Ay kimi, bizim nəsildə, ay kişilər nəsildə, bizim nəsildə 9-10 uşağı olmayan kişiyə belə yan törə baxırlar, deyək, yan törə. Buyurun, şoşuq. Nə? Nə tər? Bir dəqiqə özür istəyirəm. Keymət, bu yan törə soruşur, o nə tər tərcümə? Elə bil ki, kosa-kosa da belə, kosa. Ərimürüm. Qardaş, elə bil ki, kosa-kosa da, yəni belə yan törə da, əyri. Hə, oldu qardaş, sağ ol, sağ ol. Ay. Keymət, bu bizim danışığı haradan bilir, yoxsa reki veribsən sən? Ay, Ayşe, bax, özün sonra deyirsən ki, gəldi studiyadan nəsə etdi. Mən gecədən kameranı yanıq qoyuram ki, tövlədə qoyun var, quzu var, toyuq var, kimsə gəlib oğurluq zad eləməsin, lan, qadan alam. Ay, sənə bundan qabaq dedim ki, qaqa, studiyaya qaydanda mana denən. Ay, Keymət, sən yenə Keymətliyin tutdu, məni biyavir eləmədi, ana tamaşaçının içində. Bundan əvvəl də demişəm, ondan əvvəl də demişəm ki, ma xavar elə, sujet gedəndə, reki basanda ma denən qardaş, mən işimi bilim də, niyə məni cahamatın yanında axşam-axşam biyavir eləyirsən axı? Olmadı ki, buyur. Mən burada aparıcılıq edəm, sən oradan cüv-cüv, bas knopkanı, fşö. Danışın bacım, hə? Danışa bilərəm. Ağa, bir rəhmətli işə işini qoyun, mən başlayayım da. Sən ölməyəsən. Deməli, vəziyyət necədir? Vəziyyət gərgündür, vəziyyət pisdir. Allah hamımızın ölüb-ölüb sürə rəhmət eləsin, amma vəziyyət gərgündür. Biz görmüşük, adam ölər bunu, apabı yuyarlar, kəfəniyyələ götürüb yəb bastırarlar, qəbzə qazı verərlər mənə. Biz də görmüşük ki, yazarlar ora familiya, ad, nə vaxt doğulub, nə vaxt ölüb. İndikilər nə istəyir? Bilirsən nə istəyir? Mənə gəldiyi ki, mənim İnstagram səhifəmi qurgunə. İnstagram səhifəsində nə olsa yaxşıdır, la? Ağrısız, kesinsiz, lazer epiliyasiyası. Ala! Bu qəbri görən adam keçəndə bunun yanından demeyecek. Ay, bu başdaşı düzəldən ölüb ölüsünə. Allah rəhmət eləsin. Deyəcək! Vallahi, hələ mənə deyir ki, xəştəklər qoy günə. Mənə qəbrim üstündə gələn çox olsun. Gəlib yedən layiqlar eləsinlər. Sən o dünyada kimdir layiq eləyən ala? Hələ o günlərə 3-4 dən qız gəlib. Mənə deyirlər ki, padruqamız barda rəhmətə gedib. Onun üçün bir dənə iPhone-dan başdaşı düzəldə bilərsiniz. Hə, iPhone-dan başdaşı. Neçə olsun? 9 olsun, 7 olsun, X olsun, bəlkə XR olsun. Bax, Razmer nəsə deyir. Biri gəlib deyir ki, atam rəhmətə gedib. Onun üçün bir dənə dəniz panoramalı yer düzəldə bilərsiniz. Üzü dənizə bastıraq. Hə, ala üzü dənizə bastırırıq biz onu. Nə dedim? Bunun dağılı bunlara qədərdir ki. Nə deyəcəm mən ona? Mən ona dedim ki, bir dənə təpədə yerimiz var, onu da saxlamışam özüm üçün, atam-atam. Mən də öləcəm də. Hamı öləcək. Düzdür, hamı öləcək. Biri gəlmə deyir ki, atam üçün. Bağışlayın, narahat edirəm, çəkilişə deyir atam. Maşını pis yerə saxlamışam. Mübarəkdir. Siparişimi verib çıxıb gedirəm. Getdi. Hə. Mən Allah ömrünüzə rəhmət eləsin. Allah ölüb-ölüb rəhmət eləsin. Atam rəhmətə gedir. Hə. Deməli, bir dənə başdaş istəyirəm atam üçün. Belə qapı formasında olsun qəbir, qapı formasında. Qapısı da açıq olsun. Petləsi, başım özün bilirsən də hamısı pütün qapı. Zamak arasından qoya, nə metr qoya? Bax da necə məsələ görürsən. Nə məsələdir, nəyini istəyirsən açıq qapını? Deməli, Allah önünə rəhmət eləsin. Allah ölüb-ölüb rəhmət eləsin. Rəhmətli atam, həmişə, elə oğlan olub ki, onun qapısı hamının üzünə açıq olub. Həli. Özü də rəhmətə gedəndə Allah önünə rəhmət eləsin. Mənə dedi ki, son vəsiyyəti oldu ki, mənə qəbrimi açıq qapı formasında elə. Atam, mən sənə başa düşdüm. Çünki, bana üstümə gələnlər, qoy həmişə görsünlər ki, mənim qapım hamının üstündə açıq. Atam, mən sənə başa düşdüm. Bir həftəyə, get bir həftəyə gəl, yenə qapı hazırdır. Gəl qapını götür, qapını götür, nə idi? Gəl başdaşıya, bax, günəndə, gəl. Allah tonun qapısını açıq eləsin.
Allah atağın kapısı açıq eləsin. Gördün? Bax, mən gör, nə çəkirəm, abacı. Bildin, mən nə çəkirəm burada. Oyun biri gəlmədi, deyir ki, mənə qəbrimi illik dənsə. Knopkanı basay, düşək aşağı, çin yanda ağlayaq, özümüzü cırağı dağı dağı dağı. Sonra knopkanı basaq, qalxaq yuxarı, liflə tezdən çıxa gedə evimizə, eşimizə. Biri mənə deyir ki, baş daşını elə düzəltir ki, belə-belə eləyəndə böyüsün. iPhone-dur bu, belə-belə eləyək, böyüsün. Biri deyir, atam üçün laf story düzəltir. Ala, sən atı onu laf eləmirsən, onu story eləyək. Mazgiləmi xərəb eləyib ləmə. Fətəni! Reysə! Ala, o gün lifli baş daşı düzəltdiyin baş daşıda lift xarab olub, camağa qalıb içində. Sən axtarım. Mən dedim də ala, o dünyaya gedən qayıtmır. Mən dedim də ala, liftsiz eləyim bunu. Ala! Bu kişi şəklini qoyun yerinə bilə kimi düzəldirik biz. Mən bir dənə o lifti əlinə eləyim gələ. Bacım uzağa getmə. Nə nə? Gəl bir qismat çörək yedə. Ay, nə çörək? Efirdə sana kişisən, canlı yayımda. Hadi. Mən göğərtini də yoxuşdurdum. Əyət, keymə. Həmin dəfə demişəm ki, efirdən qaydanda mən xavar elə, biyağır oldum cəmaatın yanında. Mən burada səhərdən göz qaş eləyirəm sənə, eşitmir sənə kişi. O qədər göz qaş elədim, ağzım burnum əyildi, sabah getməliyəm idi kosmetologa. Hara getməlisən, Keymət? Sən daş bulaqlı nəsindən nəsə? Kosmetolog nədə? Qudurdu nədə? Sən bizə qudurdu nədə? Mən gəlmə, Ala. Ala. Əlin nə ağır. Aldın mı payını? Keymət. Əlin elə bir betondan yığılıb, nə ağır əlin var, sənin. Sən öl, Keymət. Sən UFC-yə zada geçsən, Conor-du, Monor-du, nədir, çiliyərsən onu. Gələn il qardaşın gedir də, biləsən. Sən öl, elə bil, kamazdan avariyaya düşdüm. Axşamınız bir daha xeyir olsun, Şoşu efirdədir. Sizinlə mən Şoşu Daşbulaqlı və Keymət Daşbulaqlıdır. Növbəti sujetimizdə oğurluq hadisəsi baş verir. Oğurluq eləyən şəxsin yanından Salamat Daşbulaqlı xüsusi müxbirimiz canlı-canlı Şoşidə növbəti sujetimizdə. Buyurun, baxın. Danışın, görə necə oldu ki, siz bu maşını qaçırtdınız. Deməli, rəis evə gedirdi. Yolda da provka zad yox idi. Birdən gözüm bu maşına sataşdı. Neyi nədir? Remont qabağında bir dən qalik durmuşdu. Belə keçdim onun arxasına. Gördüm, polun yeri var da, rahat çıxa bilərəm. Belə yaxınlaşdım maşına, əlimə atdım ki, qapısı açıqdı. Bəs deyə Qalinvagir markalı avtomobili yox, məhz bu maşını qaçırtdınız. Rəis açıq ürəyimdən keçdi, amma o 130 litr benzin yandırır, mən də kasıb oğlanam. O benzin çatdıra bilməyəcəyimi bilərəkdən elə dedim onu olurdum da. Düzdür, göstərin görüm nə ilə başladınız. Elə açdım ki, qapısı belə açıqdır, elə keçdim oturdum. Sol əldən açdı? Bəli, bəli. Rəis keçdim oturdum, elə arxa şişələrdə də pərdə var idi. Elə oturan kimi birinci pərdələri çıxardım. Niyə görə pərdələri açdınız? Niyə görə deyəndə ki, novabrın 15-dən ləğv elədiklərinə görə mən də çıxartdım. Yaxşı, sonra nə edirsiniz? Sonra bir dənə qız keçdi. Elə düşdüm belə, əlimi qoydum maşına, başladım qıza söz atmağa. Qıza söz atanda nə istər keçirdiniz? Belə quru-quru deyə bilmərəm, zəhmət olmasa bir dənə müxbir qardaşımız keçsin qız kimi, mən dəqiq göstərim. Nə? Zəhmət olmasa bir qız kimi keçərdiniz, göstərərdiniz. Belə keçdi. Az ceylən, gəl oturaparım hoppalara. Rəsələ belə keçdi, qabaq tərəfinə. Buyurun, göstərin. Gəlin zəhmət olmasa. Açdım, keçdi, oturdu qabaqda. Burada. Belə oturdu. Bəli, sonra yufqasının zadını düzəltdi, rəis. Yufqasını necə düzəltdi? Zəhmət olmasa bir dənə göstərərdiniz. Ay, sabah belə idi, rəis. Bəs yufqasını düzəldəndə siz nə edirdiniz? Mən hüsnü elə örtdüm qapını, keçdim rol tərəfə. Göstərin. Rəis elə mən də keçdim, oturdum belə rol tərəfdə. Qolumu çıxardım pəncərədə. Qolunuzu belə çıxarmışdınız. Bəli, rəis. Sonra nə edirdiniz? Gördüm, açar üstündədir. Belə buran kimi xoddandı. Sonra nə edirdiniz? Belə dəqiqliyi nə göstərir? Bəli, dəqiqliyi. Çünki sizin danışdığınız hər bir düzgün olmayan söhbət sizə qarşı işləyəcək. Düzgün deyirsə, düzgün göstərim. Rəis, belə atdım deyə. Sonra? Sonra da belə rüsumoyu bıraxdı. Sonra nə edirdiniz? Sonra da belə də, rəis. Oy, Keymət. Oy, bu sujet gedə elə gədə yenə deyəsən maşını uğradı. Ha, qardaş, uğru nətər olmalıdır. Uğru elə budur da, belə olur da səndə. Ay, uğru cəhənnəm, maşın cəhənnəm, içində salamat da getdi. Biyavr olduq, Gedər başını oyunuza da sat, biyavr olaraq, Günah salamatdadır ki, gedib onun bunun maşını oturur. Jurnalistsən, jurnalistliyi elə də, qız kimi büzülürsən orada. İndi elə çıxır ki, fit çalanda sönüb baxatsan, bu nədir? Qoy zəng eləyim, deyən görüm. Alo, ay, salamat. Salamatsan, haradasan, sən? Nə? Ay, bu nə danışır, bu deyir ki, restoranda oturmuşuq, yemək yedir. Söz qardaş, bu salamatda da salamatlıq qalmayacaq, mən sənə söz deyirəm. Ay, salamat, ağlını yığ başına. Ay, ağlını yığ başına, qayıt studiyaya, bizi biyavr eləmə kişi. Sən öl, məni cinatına mindirmə. Sana 5 dəqiqə vaxt verirəm. Gəl, Efrə.
Baxın, baxın sən. Davay, hazırlaş motoru. 5, 6, İngiliz kurslarına gedəndən sonra təmiz qarışdırmışam dilər. 5, 4, 3, 2, 1, getdik. Akşamınız xeyir, şovşuya baxırsınız. Yenidən studiyadayıq. Növbəti sujetimiz elə öz kəndçimiz Alimat İzadlıdandır. Lap yaxın desək, bizim uzaq qohumumuz Məhəmməd kişinin oğlu Alimat İzadlı 30 ilə yaxın icad elədiyi bir məhluldan danışacaq. Bu məhlul nə qarır? Bu məhlul insanı 40 il cavanlaşdırır. 40 il. Yəni onu içirsən, əgər 70 yaşın varsa, reski dönüb olursan 30 yaş. Və şovşuda ekskluziv olaraq Alimat İzadlının laboratoriyasından canlı-canlı növbəti sujetimizdə. Yaxın əyləşin, buyurun baxaq. Sujeti burax getsin ki. Sujeti buraxdım getdi. Çox üzr istəyirəm. Bura laboratoriyadan çox mətbəx oxşuyur. Çox üzr istəyirəm. Həqiqi laboratoriyadır bura? Bəli, bəli, bura həqiqi laboratoriya deyil, bura mətbəxdir. Sadəcə olaraq maddələrin sirrini verməmək üçün özümüz belə bir məkan seçmişik. Məhz sizin sizə görə. Çox gözəl, yaxşı, aydındır. Şov, başlayaq. Hal-hazırda şovşuya baxırsınız. Dərraça Məhlulunun laboratoriyasından ekskluziv olaraq biz zavallıq eleksirini dadacağıq. Xoş gördük. Xoş gördük, xoş gəlmişsiniz. Hər birinizə salamlayıram, Şovşi TV tamaşaçılarını. Mən sizə 30 il üzərində işlədiyim bir məhlulu təqdim eləyəcəm. Və xatırladım ki, 70 il bundan qabaq bu xanımla bir yerdə biz bu laboratoriyada bu məhlulu kəşf eləmişik. İnanıram ki... Çox üzr istəyirəm, bəs sizin neçə yaşınız var ki? Göründüyü kimi mənim 325 yaşım, bu xanımınsa 174 yaşı var. Bəli, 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 sizə gülməli gələ bilər, amma doğrudan da belədir. Üzr istəyirəm. Bu məhlulu mən hazırlamamışdan qabaq. Birinci növbədə bu xanıma, Nazilə xanıma rəva bildim, içdi. Gördüm ki, cavanlaşdı. Ondan sonra da özüm başladım içməyə. Baxın, nəticələr göz qabağındadır. Yəni, deyirsiniz ki, bu məhlullarla siz nələrsə edirsiniz? Bəli, bəli, burada bir çox məhlullarımız var, müəllim. Bax, gördüyünüz kimi bu məhlul. Bu məhlulu içən insan avtomatik olaraq onun səsi açılır. Başlayır boğazları açılmağa, oxumağa, xanəndə dünyanın bütün musiqiçilərinin mahnısını oxumağa başlayır. Yəni deyirsiniz ki, mən bu məhlulu içsəm, mən musiqi oxuyacam? Əlbəttə ki, bir dadın baxın. Yoxlayarıq. Eşittin səsi, eşittin gözəlliyi, bəh, bəh. Çox üzr istəyirəm. Nənə nə oldu, çox üzr istəyirəm. Bilirsən necə zəngürlə vururdun burada. Bilirsən necə gözəl oxuyurdun. Üzr istəyirəm, bu sadəcə olaraq Türkmanlılar üçün olan məhluldur. Ona görə belə oxudun. Həməlim, bizim növbəti məhlulumuza keçək. Bax, gördüyünüz bu məhlul. Bunu içən adam avtomatik olaraq çönür olur heyvan. Başlayır heyvan kimi yemək yemək, heyvan kimi davranmağa. Hətta heyvanların dilin bilir. Çox gözəl. Bəli. Mən indi istəyirəm keçək əsas məsələyə. Bəli. Şovşu tamaşaçıları üçün, söz verdiyim üçün, Şovşu tamaşaçılarının nəzərinə çatdırım ki, mən indi cavanlıq eleksirini sizin gözünüz qarşısında hazırlayacağım. Diqqətiniz bizdə olsun, bizdən ayrılmayın. Yaxşı mı? Buyurun, hazırlayın. Vay, əməlli başlayın. Bunun üçün bizə lazım olan avadanlıqlar. Kalsium, haşşo. Magnium və silsium. Maltəzəyi. Evdə qalmış qızım kipriyi. Təmiz kartoşka. Təmizləyərdim də. Bunu qaçışdırandan sonra məhlulumuz hazırdır. Və budur, bizim alim öz məhlulunu hazırladı. Artıq hazırdır məhlulumuz, müəllim. Bütün tamaşaçılar baxa bilər, gözəlliyi cavanlaşdırılmış eleksir. Buyur, içim tadına baxın. İlk dəfə olaraq şovşuda cavanlıq eleksiri qalacaq. Neynədin Nazilə? Sənə demədim keçik qığı yox, mal təzəyə lazımdır. Budur ya Tarkan. Sınmayaydı
qanatlarım quş yerinə mən olaydım ya. Ay Keymet, bu mahnı neçə dəqiqədir, ay kişi? Sözün açığı 42 dəqiqə var da orada. Ay nə 42 dəqiqə, titrləri burax, titri burax, ay kişi. Yaxşı getdi.